Həmsöhbətini anlamaq üçün jurnalist empatiyalı olmalıdır. Empatiya özünü başqasının yerinə qoya bilməkdir. Jurnalist digərinin yaşantılarını, hisslərini elə çatdırmalıdır ki, izləyicidə də o insana empatiya yaransın. Hisslərin əksəriyyəti universaldır. Hər kəsin aid olmaq, sevilmək, özünü təsdiq etmək kimi qayğısı var. Amerika ilə Meksika sərhədindəki qaçqının keçirdiyi hisslər Azərbaycandakı məcburi köçkünə çox tanış gələcək. Empatiya insanın hadisələrə baxışını da dəyişir. Bu hiss yaransın deyə yazı yazırsınızsa, dəqiq, detallı, orijinal təsvirlərə önəm verməlisiniz. Vizual material hazırlayırsınızsa, seçdiyiniz çəkiliş bucağına, obyektin çəkilmə məkanına, planlara diqqət etməlisiniz. Ayrıca heç bir rəqəmin və ya digər statik məlumatın çatdıra bilməyəcəyi yaşantıları müsahibin dilindən verməlisiniz. Nümunələrə baxaq. Leyla Qovaqlı kəndinin insanları ilə söhbətləşib. Sakinlər yolların vəziyyətindən narazıdır. Leyla faktları necə təqdim etsin? Qovaqlı sakinləri yolların bərbad durumda olmasından şikayətlənirlər. İndi videoya ara verin və düşünün. İnsanların şikayəti aydındırmı? Empatiya yaranırmı? Cümlədə işlənən hər bir sözün empatiya yaramasında rolu var. Cümlədəki bərbad sözü müəmma doğurur. Ümumiyyətlə, sifətdən istifadədə ehtiyatlı olmaq lazımdır. Çünki onun anlaşılması insanlara görə dəyişir. Leyla belə yaza bilərdi. Hər addım başı metrə yarımlıq çalalar, yağış yağanda küçəni keçilməz edən gölməçələr Qovaqlı sakinlərini təngə gətirib. Bu cümlədəki metr yarımlıq, keçilməz sözləri insanların dəqiq təsəvvürünə yardımçıdır. İzləyici ona yaxın və aydın olan, həmçinin anladığı, təsəvvür edə bildiyi təqdimatdan təsirlənə bilir. Mücərrətlik və müəmmaya yer verilməməlidir. Sakinlər palçıqlı yollarda əziyyət çəkirlər. İndi videoya ara verin və düşünün. Burada yanlış olan nədir? Bu cümlədə bizi çaşdıran əziyyət sözüdür. Hər kəs əziyyətin nə olduğunu bildiyi üçün düşünə bilər ki, hamı onların durumunu anlayacaq. Xeyr, insanlar əziyyətin nədən ibarət olduğunu, onun necə yarandığını görmədikcə onu anlamırlar. Jurnalistin təqdimatı təəccüb, təəssüf, heyrət doğurmalı və problemi əziyyət çəkən insanın gözü ilə göstərməlidir. Gəlin, əziyyət sözünü işlətmədən insanların əziyyətə qatlaşdığını dilə gətirək. Kəndin yollarının palçığı maaşı 200 manat olan Ədilə müəlliməyə hər ay bir cüt ayaqqabı aldırır. Və ya yağış yağdımı, Məmmədli ailəsindəki uşaqlar dərsdən qalır. Çünki kəndin palçığına dözəcək ayaqqabıları yoxdur. Cümlədəki təsvir gücü müşahidələrinizdən, yığdığınız faktlardan və danışdırdığınız insanlardan asılıdır. Odur ki, hələ redaksiyaya dönmədən hər üç nüansı düşünməlisiniz. Bəzən jurnalistlər empatiyadan sui-istifadə edib xəbərlə manipulyasiya edirlər ki, bu yol verilməzdir. Empatiya yaratmaq istəyi xəbərin mənzini və faktları kölgədə qoymamalıdır. İnsanları yönəltməməlidir. Əvəzində hadisəni daha doğru anlamağa yardımçı olmalıdır. Epizodun sualı: empatiya vasitəsilə jurnalist cəmiyyətdə nəyi dəyişə bilir? Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.